Tarixə həkk olunan ilk pilotsuz kosmik raket. Bu tarixi uğur Aqsudan olan Füzuli Fərəcova məxsusdur. Rusiyada kosmik sahədə tanınan Azərbaycanlı fizik Beynəlxalq Astronavtika Kongresi ilə bağlı Bakıya gəlib. Əməkdaşlarımız Füzuli Fərəcovla həmsöhbət olublar. Əsas üstünlüyü o idi ki, birinci bu kosmik aparatlardan fərqli olaraq özü uçub qayıda bilən kosmik təyyarədir. Söhbət hərbi layihə olan Buran kosmik gəmisindən gedir. Ərsiyə gəlməsində 15 ildən çox vaxt gedən raketin hazırlanmasında Azərbaycanlı fizik Füzuli Fərəcov yaxından iştirak edib. Onu bu tarixi layihə ilə yolunu kosmik sahəyə olan marağı kəsişdirib. Rusiyada təyyarə qayırma təhsilini başa vurduqdan sonra Moskvada Buranın hazırlanmasında iştirak edib. Çox məxvi bir proyekt idi. Zavodun özü məxvi idi. Zavodda bir korpusdan o biri korpusa da bıraxılmırdı. O vaxtı qabaqçıl nə var idisə, mərkəzi komitənin tapşırığı ilə hamısı bu proyektin həyata keçirilməsi üçün yönəldilmişdi. Mənimlə həmin zavodda turşun maşın qabırma zavodunda 5-6 nəfər Azərbaycanlı da işləyib və bu proyektdə indiki istifadə edilən, hətta arzu edilən proyektlərin kökü də hələ o proyektdə qoyulub. Bu kosmik gəmi əbəs yerə yaranmayıb. Buran gəmisi Amerikanın Space Shuttle gəmisinə cavab olaraq hazırlanıb. Əslində, Shuttle heç vaxt içərisində adam olmadan uçuş həyata keçirməyib. Buran isə pilotsuz uçuş həyata keçirdiyi üçün Amerikanı kölgədə qoyaraq tarixə keçir. Korpusun özünün yığılması, həmi germa kabina deyilir, germa kabinanın yığılmasında, həm də ümumi yığılıb qurtarandan sonra kosmik gəminin üzərinə çəkilən qoruyucu qat, plitka deyilən qatlar var. O qatların yığılma prosesini idarə etmiş. Tək bir buranın hazırlamasında onlarla başqa proyektlər istifadə olunur. Başqa kiçik aparatlar, kosmik aparatlar qurulub, göndərilib və onların uçma təcrübəsindən istifadə edib. Füzuli Fərəcov həm də sağlığında büstü qoyulan Azərbaycanlıdır. 2010-cu ildə Rusiyada büstün qoyulmasında məqsəd kosmik sahə üzrə onun adını əbədiləşdirmək olub. Çoxları deyirdi, bu lazım deyir sağlığında belə elə. Çox dedi ki, siz buna hə deməyin. Dedim ki, yox, bu layihədir. Mən də oradakı hə dedim. 25 nəfərin içərisində mənim də büstümü Muzeyan adlanan Park Kultura deyilən bir yerdə qoyuldu. Buran kosmik gəmisinin hazırlanmasından illər keçsə də o yenə bu sahə üzrə fəaliyyətini davam etdirir. Bir çox kiçik proyektlərin sonradan həyata keçirilməsində iştirak eləmişəm. Kosmik taksilərin layihələşdirilməsində, sonra kosmik aparatları da kosmik enerjisinin əldə olunub yerə ötürülüb istifadə olunmasında. Amma o səviyyədə nəhəng bir proyekt, böyük bir siri dövlətinin məşğul olduğu o səviyyədə nəhəl bir proyekt üzərində, amma o illər çalışmışam. Buran gəmisi uğurla sınaqdan keçdiyidən bir müddət sonra layihə dayandırılır. Məhvi olduğundan ona aid bütün eskizlər məhv edilir. Dayandırılmasına səbəb isə maliyyə cəhətdən yaranan problemlər olur. Buna baxmayaraq, bugün bir çox kosmik gəmlərin yaranmasında Buran raketinin rolu böyükdür. Lamiyyə Xəqayni qızı Tunar Məmmədov, ARB Xəbər.